Bakı növbəti dəfə barışın elçisinə çevrilir. İyulun 27-sinədək paytaxtımız Avropa gənclərinin Olimpiya oyunlarına ev sahibliyi edəcək. Qitənin 50 ölkəsindən 3000-dən çox idmançı bir həftə ərzində 10 növ üzrə mübarizə aparacaq. Bu isə o deməkdir ki, dünya növbəti dəfə Azərbaycanın qonaqpərvərliyinin şahidi olacaq, onun istisnə qızınacaq. Paytaxtımıza təşrif buyuran idmançılar və tamaşaçıları gərgin mübarizə ilə yanaşı, Bakının qızmar gündüzləri, göz qamaşdıran gecələri, möhtəşəm memarlıq abidələri insanlarımızın gülər üzü gözləyir. Bir sözlə onlar düz bir həftə Bakıda unudulmaz günlər yaşayacaqlar. Bəs Azərbaycan yarışa necə hazırlaşıb, idmançıların rahatlığı üçün nələr edilib və ümumiyyətlə biz bu tədbirdən nə qazanacağıq? Növbəti süjetimiz bu barədədir. Bu festival Beynəlxalq Olimpiya Komitəsinin təşəbbüsü ilə keçirilir və 25 illik ənənəyə sahib Avropa Olimpiya Komitələrinin qüruru sayılır. Festival 14-18 yaşlı gənclər arasında keçirilən və müxtəlif idman növlərini özündə birləşdirən ilk yüksək səviyyəli Avropa yarışmasıdır. Festivalın qış və yay növləri mövcuddur və o, hər iki ildən bir tək rəqəmli illərdə keçirilir. Olimpiya bayrağı altında keçirilən festival Olimpiya alovu və andı kimi ənənələri ilə də zəngindir. Məhz Avropa Gənclər Olimpiya Festivalında gələcəyin idman ulduzları beynəlxalq arenaya ilk addımlarını atır. Bu dəfə Bakının ev sahibliyi etdiyi festivalda iştirak etmək üçün Azərbaycana 3600-dən çox idmançı və texniki nümayəndə heyəti gəlib. Atletlər idmanın 10 növü – gimnastika, atletika, basketbol, velosiped idmanı, handbol, judo, üzgüçülük, tenis, voleybol və güləş yarışlarında qüvvələrini sınayacaqlar. Beynəlxalq tədbirləri yüksək səviyyədə ev sahibliyi etmək təcrübəsində malik ölkəmizdə bu yarışı 350-yə yaxın jurnalist işıqlandırır ki, onlardan 70-i xarici medianı təmsil edir. Gün ərzində mən inanıram ki, gərgin mübarizədə aparılan yarışlarda həqiqətən də ən güclüsü uduncay və onlara mən qələbə sevincləri arzulayıram. Bildiyimiz kimi 10 idman növü üzrə 12 müxtəlif arenalarda təşkil olunacaq arenalar mən qeyd elədim, tam hazırdır. Bu işlərdə 99,9% bizim yerli mütəxəssislər cavabdehdir və onun təşkilində iştirak ediblər və bugünləri o işləri davam etdirib aparırlar. Festival iştirakçılarının təhlükəsizliyi və rahatlığını təmin etmək üçün adiyyatı qurumlar tərəfindən xüsusi tədbirlər planı da hazırlanıb. Akreditasiyası olanlar artıq ictimai nəqliyyatdan pulsuz istifadə edir. Festival müddətində 41 təcili tibbi yardım briqadası 270 tibb işçisi ilə növbə çəkəcək. Yarışma bu dəfə bir sıra yenilikləri ilə də diqqət çəkir. Bundan öncəki festivalların proqramında heç vaxt güləş idman növü olmayıb. Güləş idman növü ümumiyyətlə Avropa Olimpiya Gənclər Festivalının proqramına ilk dəfə olaraq Azərbaycanda salındı. O da necə salındı? Yəni, ümumilikdə yarışların proqramına baxılsa, görərik ki, hər bir ölkəyə 9 idman növündə mübarizə aparmaq imkanı verilir. Sadəcə ev sahibi olan ölkəyə daha əlavə bir idman növünü seçmək kimi də imkan verilir. Azərbaycan bu fürsətdən yararlandı və güləş idman növünü seçdi. Oyunlarda iştirak edən idmançı və rəsmi nümayəndələr bütün lazımi şəraitlə təmin edilən atletlər kəndində yerləşiblər. Yarışa qatılan atletlər bir həftə ərzində atletlər kəndində qalacaqlar. Belə ki, idmançıların yerləşdirilməsi üçün atletlər kəndində 7 yaşayış binası ayrılıb. Bununla yanaşı, bu günlər ərzində idmançılara müxtəlif mədəni və konsert proqramları da təqdim olunacaq. Azərbaycan mədəniyyəti haqqında geniş məlumat veriləcək. Atletlərin təmsil olunduğu ən böyük komandalar Fransa, İtaliya, Türkiyə və Rusiyadan gəlib. Festivala 12 idman obyektində 2500-dən çox könüllü dəstək verir. Festivalın ən böyük əhəmiyyəti ondan ibarətdir ki, bu gənclər arasında bir idman yarışlarıdır 14-18 yaşında və biz çox arzu edirik ki, bizim idmançılarımız, Azərbaycanlı idmançılarımız da
medal qazansınlar. İdmanın təbliğatında, ölkələrin bağlanmasında, münasibətlərin yaxşılaşmasında, ölkələrin tanınmasında bu festivalın çox böyük əhəmiyyəti var. Biz bu dəfə sırf öz gücümüzlə və çox az bir büdcə ilə Avropa oyunlarından və İslam oyunlarından bizə qalan avadanlıqlarla biz bu festivalı yüksək səviyyədə keçirməyi planlaşdırmışıq. Azərbaycana gəldikdə bu yarışda 122 idmançı ilə təmsil olunuruq və atletlərimiz 10 idman növündə mübarizə aparacaq. Onu da deyək ki, bundan öncə keçirilən festivalların açılışı atletlər kəndi səviyyəsində keçirilirdisə, Azərbaycan yarışların bayram əhval ruhiyyəsini nəzərə alaraq açılış mərasimini Kristal Hall'da təşkil edir.